Dekabr ayının 31-i Dünya Azərbaycanlılarının həmrəylik günü və yeni il münasibəti ilə Niagara restoranında Mən Azər Axşamın aparıcılıq etdiyi möhtəşəm yeni il konsertinə hər kəs dəvətlidir. Estradamızın tanınmış ulduzları, populyar müğənnilərin yer aldığı gecədə xalq artisti Faiq Ağayev, Şəbnəm Tovuzlu, Damla, Ramil Nabran, Niyam Salami, Aygül Şükürova, Sevda Sanaliyeva, Aynur Dadaşova, Elnar Xəlilov, Zemfira İbrahimova, Afət Fərmanqızı, Şəbnəm Qəhrəmanova, Rauf Mənfi 40 dərəcə, Əhməd Mustafayev, Kenout və DJ Qafqazla səhərə qədər diskoteka.